أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ألف لام ميم أحسب الناس أن يتركوا أن يقولوا آمنا وهم لا يفتنون ولقد فتنا الذين من قبلهم فليعلمن الله الذين صدقوا وليعلمن الكاذبين صدق الله العلي العظيم. Hürmüsey suresi, Ənkəbut suresi. Ərəb dilində Ənkəbutdur, Ənkəbut. Azərbaycan dilində Hürmüsey. Hürmüsey adlı surədə Allah Teala birinci, ikinci ayələrdə, yəni Əlif Lam Mimi nəzərə alsaq, ikinci, üçüncü ayələrdə həyatın, yaşamağın, bizim bu yaşadığımız dünyanın həqiqətini, həqiqi mahiyyətini açıqlayır. İndi mən bunu deyəcəm, amma çoxumuzun xoş gəlməyəcək. Yəni, mənim özüm danışa-danışa mənim də zövqümə xoş gəlmir, ruhuma xoş gəlmir. Amma reallıqdır. Özü də indi izah eləyəcəm, görəcəksiniz ki, həqiqətən də ən mühüm reallıqdır. Allah Teala buyurur ki, Ənkəbut Hürmüsey surəsinin 2-ci ayəsində, yəni insanlar elə düşünür ki, elə iman gətirdik deməkləri ilə biz onları boşlayacaq, tərk edəcək və onlar sınağa çəkilməyəcəklər. 3-cü ayədə buyurur, halbuki biz onlardan öncəkilərinin hamısını sınağa çəkmişik, imtihana çəkmişik, imtihan almışıq. Niyə imtihan almışıq? Çünki Allah Taala'nın elmində iman gətirmişəm deyənlərin doğruluğu üzə çıxmalıdır, bilinməlidir. Yalancılar da bilinməlidir. Deməli, 2 ayədir. Ənkəbut surəsində, əvvəlində biri məzəmmət formasındadır, danlaq formasındadır, sanki biraz təəccüb formasındadır. Buyurur, insanlar elə düşünürlər ki, elə ilahi biz iman gətirdik deyən kimi mən onları boşlayacam, deyəcəm, hə, madam ki deyirlər iman gətirmişəm, hə, qəbul edeyim də iman gətiriblər. Daha sınağa çəkməyəcəm. Yəni sınağa çəkəcəm, hökmən sınağa çəkəcəm. Necə ki onlardan öncəki xalqları sınağa çəkdim. Səbəb nədir? Səbəb odur ki, Allah Teala bilməlidir kim doğrucudur, kim yalancıdır. Sual, Allah bilmir ki, kim doğrucudur, kim yalancıdır? Cavab, Allah bilir, Allah hər şeyi bilir. Amma Allahın bir də feili elmi var. Yəni, biz bilməliyik, biz reallaşdırmalıyıq. Allahın elmində üzə çıxmalıdır, aşkar olmalıdır doğrucu möminlə yalancı mömin. Həqiqi müsəlmanla qeyri-həqiqi müsəlman, yaxşı adamlar, riyakar adam fərqlənməlidir. İndi biraz bunu izah edək. Mən özümü burada təsəvvür edirəm, fərz götürürəm, sən də özünü fərz götür. Səni Allah yaradıb. Səndə bir sıra istedadlar, potensiallar yaradıb. Bu potensialları, bu istedadları üzə çıxartmağın 2 yolu var. 1. Özün oturub düşünəsən, ağlınla, kamalınla, məntiqinlə, dərrakənlə fikirləşəsən ki, mən neyniyim ki, bu aqreqatın bütün potensialını reallaşdırım? Mən bir aqreqatam, mən bir maşınam fərz eləyin, mən bir quruluşam, bir sisteməm. Bu sistemin maksimum faydasını necə üzə çıxarır? Oturasan, düşünəsən, özün üçün proqram hazırlayasan, ciddi, çətin ki, bu üzə çıxsın.
Bu istedad üzə çıxsın. Bu bir yoldur. İkinci yolu budur ki, yox, mən tənbələm, mən komfortuma düşkün adamam, mənim bədənim ağrıyır ibadət edəndə, mən narahat oluram sınağa çəkiləndə. O zaman Allah Teala məni yaradan, mənim xoşlamadığım şeylərlə məni sınağa çəkməlidir ki, mənim potensialım üzə çıxsın. Mənim maksimum effektim özünü göstərsin. Bu təbii prosesdir. Əgər Allah belə etməsəydi, biz Allahı danlamalıydıq ki, ilahi, məni yaratmısan 100 dərəcəlik qüvvə ilə. Niyə elə yaratmısan ki, 50 dərəcən uzay olur gedir? 50 dərəcə ilə yaşayıram. Onda biz Allaha etiraz edə bilərdik. Amma indi məntiqsiz etiraz edirik. İlahi, məni niyə sınağa çəkirsən? Ya dua edirik ki, ilahi, bizi imtihana çəkmə. Necə imtihana çəkmə? Sən yaranmısan, maksimum özünü göstərəsən. Sən bir avtomobil alırsan, bir müddət sonra deyirsən ki, qardaşlar, bir dənə gedək görək bu boş yolda bu maksimum neçə ilə gedir? Nə qədər yanacaq işlədir? Dözümü nə qədərdir? İstidə nə qədərdir? Soyuqda nə qədərdir? Mühərrikinin gücü nə qədərdir? Dözümü nə qədərdir? Sürətlər qutusu necə işləyir? Yüksək sürətdə necə işləyir? Alçaq sürət. Və bunları test eləmədən sən bu avtomobil haqqında rəy bildirə bilərsən ki, bu yaxşı avtomobildir ya pis avtomobildir? Kimsə deyə bilər ki, niyə rəy bildirməliyəm ki? Sən ola bilər rəy bildirmək istəməyəsən. Çünki sən hikmətsizsən. Mən hikmətsizəm. Allah hikmətlidir. Allah deyir, mən boş yerə nəsə yaratmıram. Bu insanda ki, 100 dənə qüvvə yaratmışam ya 100 dərəcəli qüvvə yaratmışam, bu insan 60-70 dərəcəni işlədir, 40 dərəcə qalır, 30 dərəcə qalır. Bu 30 dərəcəni mən boş mu yaratmışam? Xeyr. Ona görə haqq hesab çəkəcəm. Niyə işlətmədin? Bu boyda dünyada, bu boyda problemlərin içində bəlkə sən ən böyük ixtiraçı ola bilərdin. Hardan bilirsən ola bilməzdin? Nə vaxt olmaq istədin, gördün ki, olmur. Bəlkə böyük bir siyasətçi ola bilərdin, böyük bir alim ola bilərdin, böyük bir idmançı ola bilərdin, böyük bir incəsənət xadimi ola bilərdin, böyük bir ədib ola bilərdin. Amma sən neynədin? Sən böyük bir vəligullah ola bilərsən, xəlifətullah ola bilərsən, Allahı təmsil edə bilərsən yer üzündə. Amma sən neynirsən? İmtihandan qorxursan. İmtihan olmasa, sən daxilindəki potensial üzə çıxmayacaq axı. Buna neyniyək? Ağıllı adamsan, müdrik adamsan, özün həll elə. Həll eləmirsən, mən səni zorla bu işə vadar edirəm, acığın niyə tutur? Tutsun, acığın tutsun, amma acığında tutsa, dözməlisən. Çünki reallıq bunu tələb edir, həyat bunu tələb edir. Sən bunu etmədən yaşayırsansa, sənə aqil demək olmaz.